Lənkəranın sitrus bağlarında xəstəlik və zərərvericilərə qarşı dərmanlama işləri aparılır. Ağacların normal inkişafına və yüksək məhsuldarlığına nail olmaq üçün prosesdə sertifikatı olan dərmanlardan istifadə edilir. Cənub bölgəsi rütubətli zona olduğundan temperatur qalxdıqca bir çox zərərverici və xəstəliklərin inkişafı üçün münbit şərait yaranır. Əsas zərərvericilər qırmızı gənə, yastıcalar, mənənələrdir ki, bunlar da cavan zoğlarda daha çox olur. Yapon yastıcaları sürətlə arta bilir və ağacı bütöv, yəni ki, izolə edir. Pas xəstəliyi isə gözə görünməyən bir xəstəlikdir. Meyvələri zədələyəndən sonra biz o xəstəliyi gözlə görə bilirik. Vaxtında yerək dərmanlama aparılsın. Əks halda, deməli, iyul, avqust aylarında həmin xəstəliklər meyvələri də zədələyir. Məhsuldar sitrus bağlarında əgər dərmanlamanı il ərzində 4 dəfə aparmaq kifayət edirsə, şitilliklərdə bu proses il ərzində 8-10 dəfə aparmaq lazım gəlir. Çünki şitilliklər xəstəliklərə qarşı daha həssas, daha davamsız olur. Mütəxəssislərin fikrincə yüksək nəticə əldə etmək üçün düzgün dozada yalnız sertifikatı olan dərmanlardan istifadə edilməlidir. Digər vacib şərtlərdən biri də dərmanlamanın zərərvericilərin yaş fazasına uyğun aparılmasıdır. Nə qədər biz körpə, yəni təzə çıxan sürfələrə biz mübarizəni, kimyəvi mübarizə aparırsak, o qədər səmərəsi yüksək olacaq. Əgər artıq onun vaxtını keçirsək, onda təsir etmə faizi aşağı düşəcək. Həm də bu intensivlik olmalıdır. Yəni, hər kurs, yəni, hər 10-12 gündən bir, 3 dəfə təkrarlanmalıdır. İlk dərmanlama aprelin ortalarında başa çatacaq. Növbəti dərmanlama prosesi isə iyun ayında aparılacaq. Pərvanə Əliyeva, Rəcəb Hüseynzadə, Lənkəran.